Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Zabratda yola çox yaxın, 1.8 sotun içində yerləşən 3 otaqlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, ev qoşadaşla inşa olunub, çox keyfiyyətlə tikilmiş evdir, yeri də çox gözəldir, qiyməti də super, 50 min manat. Sənəti bələdiyyədir, real alıcı üçün qiymətdə endirim olacaq. Kim alsa Allah xeyrini versin.